2001-ci ilin martında Gəncədə Azərbaycan Kənd Təsərrüfatı Akademiyasının dosenti Xankişi Ələsgərov və onun ruhu xəstə olan oğlu Yaşar Ələsgərov qətlə yetirilir. Onların işgəncə ilə qətlə yetirildikləri ilk baxışdan görünürdü. 2001-ci ilin noyabrında isə Əzizbəyov rayonu Buzovna qəsəbəsində Vaqif Qədimova məxsus bağ evində ev sahibinin və onunla yaxın münasibətdə olan qız Tamam Qurbanovanın meyitləri tapılır. Amansızcasına qətlə yetirilmiş hər iki meyitdə kəsici, deşici alətlə yetirilməyə xarakterik çoxlu sayda xəsarətlər vardı. İstintaqla müəyyən edilir ki, hər iki qətl mütəşəkkil dəstə tərəfindən törədilib. Cinayətkar dəstəyə Pərviz Məmmədov adlı şəxs rəhbərlik edirmiş. İstintaq davam edir və bu dəstənin digər cinayətlərinin də üstü açılır. Bağışlanmaz cinayətlərdən biri də uşaqların qətl edilməsidir. Etiraf eləyək ki, uşaqları hətta ən amansız cinayətkarlar belə qətlə yetirməkdən çəkinirlər. Ancaq bu prinsip ölüm karvanının üzvlərinə aid deyil. Birinci hissədə 2003-cü ilin iyun ayında Gəncənin Gülüstan qəsəbəsində odlu silahla bir ailənin 300-ünün, ana Sevinç Məmmədovanın, onun yetkinlik yaşına çatmayan övladları Aysel Sarıyevanın və Ürfan Sarıyevin qətlə yetirilməsi ilə bağlı danışmışdıq. İstintaqla müəyyən edilir ki, bu cinayətdə Pərviz Məmmədovun rəhbərliyi elədiyi banda tərəfindən törədilib. Bu işi aparan müstəntiq, çox böyük istintak qrupu, çox böyük işlər görürlər. Amma bilirəm, indi hökmdə yoxdur və s. Onlara çox ağır təsirlər oldu. Çox ağır təsirlər olduğu üçün istintak zamanı. Cavid Abbasov çox bacarılı müstəntikdi. O hesab edin ki, ittifaq miqyasına çıxası bir müstəntik idi. Amma bu işə kirləşəndən sonrasına mən demirəm məhz bu işə görə. Onu nə üçünsə vəzifəsini iki təsrifat yendirib çıxartdılar. Bu da onun təşəkkürü. Pərviz Məmmədov istintaqa deyir ki, Sevinç Məmmədovanın evinə basqın eləməyi ona Elnur Quliyev məsləhət görüb. Elnur deyib ki, qadının evində çoxlu qızıl zinət əşyaları və pul var. Onlar Sevinç Məmmədovanın evinə basqın planını Anar Kərimovla müzakirə edirlər. İstintaqa ifadə verən dəstə üzvlərinin dediklərindən hadisənin necə baş verdiyini izləyək. Onların dediyinə görə, Elnur Quliyevin nişan verdiyi ünvana, yəni həyat yoldaşı Moskvada olan Sevinç Məmmədovanın evinə əvvəlcə iki dəfə girməyə cəhd göstəriblər. Ancaq bir dəfə evdə adam olmağından, ikinci dəfə isə səs-küy salmaqdan ehtiyat eləyərək buna nail ola bilməyiblər. Sonuncu dəfə 2003-cü il iyun ayının 17-sindən 18-inə keçən gecə o, Elnur Quliyev və Anar Kərimov evə girmək barədə plan çizirlər. Onların üstlərində bıçaq, Anar Kərimovda isə atama məxsusdur dediyi Makarov tapançası olub. Hər üçü maska və əlcək götürüblər. Onlar növbə ilə əvvəlcə üzüm talvarı ilə, ikinci, sonra kross lantinasının köməkliyi ilə pəncərədən üçüncü mərtəbədə yerləşən mənzilin mətbəxinə daxil olublar. Dəhlizə keçəndə evdə adam olduğunu hiss eləyirlər. Pərviz Məmmədov dəhlizin işığını qəfil yandırır. Elnur Quliyev çarpaydakı qadını görən kimi onun üstünə cumur və yastığı üzünə basaraq qalxmağına imkan vermir. Pərviz Məmmədov isə qızı yerə yıxıb üst-üstə saxlayır. Oğlan yatağından qalxıb Anar Kərimovun üstünə cumur. Anar onu tutur və tapança ilə başına bir dəfə atəş açır. Pərviz qızın başını yuxarı qaldıranda Anar qızı, ardından Pərviz Məmmədov tapançanı onun əlindən alaraq anıya atəş açır. Yəni müharibə olan bir zamanda və döyüşlər gedən bir bu zamanda hətta ən qatı cinayətkarlar belə uşaqlara əl qaldırmırlar. Yəni onların bu zeyində, yəni həyat prinsiplərində belə bir şey olmur ki, uşağa əl qaldırsınlar. Yəni bunlar cinayətkarların içərisində də belə lənətlənmiş bir cinayətkarlardır. Cinayət aləmində də bu şəxslər həqiqətən də lənətlənir ki, çünki uşağa əl qaldırmaq, bu həqiqətən də uşağa qətlə getirmək bu dünyada ən böyük bir lənətdir. Yəni onu etməklə insan insanlığı və özünə və bəlkə də gələcək
nəslindən bir lənət qazanır. Qəsdən törədilmiş cinayətlərdə əksər hallarda başlıca motiv, məqsəd olur. Və bu cinayətlərin də törədilməsində bilavasitə məqsəd qazanc əldə etmək olur. Tamah məqsədlə törədilib bu cinayətlər. Və ən acınacaqlısı isə o idi ki, bu cinayətkar dəstənin üzvləri öz çirkin əməllərinə çatmaqdan ötürü heç bir insani dəyərlərə əhəmiyyət vermədən bu cinayətləri törədiblər. Yəni, bunlar üçün müqəddəs heç nə olmayıb. Nə insan həyatı, hətta az yaşlı uşaqların belə canına qəsd ediblər. Həmin moment silah açıldı. Silah kimdə idi? Silah anarda idi. Güllə açıldı. Güllə açılandı, bir də mən belə qızı bıraxdım. Gördüm, gəldi, hələ sağdır, ölməyibdir. Akasiyasa güllə gəlib böyrümə düşmüşdü, ya harasa dəymişdi, bilmirəm. Boş atırmış, gələnin başına tapandı, sənə də öldü anar. Neşə, sonra da anar gələnin başından atdı, sonra gəldi, gələn kimi belə qıza qatdı, az demirəm, sakitdir. Bir dənə ona güllə vurdum, ona qatdı, kəhpəriz. Tanıdılar, Qaracağab, bunu da sən atdana, bunlar mən öldüm. Qonşuların ateş səslərinə oyanmasından ehtiyatlanan banda üzvləri mənzildən çıxırlar. Qaranlıqda hərəsi bir tərəfə dağıldıqdan sonra Anar Kərimov sakitlik olduğunu görüb yenidən hadisə yerinə qayıdır. Otağı ələhvələ eləyir. Nəhayət, şkafdan salafan torbada pul və qızıl ziniyyət əşyaları tapır. Köynəyinin qoynuna qoyub mənzildən çıxır. Cinayət üçlükdə törədilsə də, qətlin səhərsi günü Pərviz Məmmədoğlu, Anar Kərimov Elnursuz görüşürlər. Anar Pərvizə deyir ki, qətildən sonra yenidən hadisə yerinə qayıdıb 9500 dollar, bir də təxminən 1500 dollar dəyərində qızı ziniyyət əşyaları götürüb. Onlar qərarı alırlar ki, bu barədə Elnura heç nə deməsinlər. Bir neçə gün sonra dostları Zamiq İbrahimovun vasitəsilə Anar Kərimov Bakıya yola salınır. Gəncə Dövlət Universitetinin Tarix Fakültəsində təhsil alan Zamiq, Pərviz Məmmədovla 2001-ci ildə təsadüf nəticəsində tanış olub və Pərvizin ona çox yaxşılıqları keçib. Ona qarşı haqsızlıq olub, Pərviz tərəfində durub. Kirayə haqqını ödəyə bilməyib, Pərviz ödəyib. Pulu olmayıb, Pərviz cibinə pul qoyub. Qısası, Pərviz ona böyük qardaşlıq eləyib. Bu serial qətillərdə elə şəxslər var ki, onlar birbaşa iştirak etmiblər bu hadisələrdə, yəni qətillərdə iştirak eləmiblər. Sadəcə olaraq, yəni işin dəlillərindən, baxanlarından da görünür ki, bu şəxslər sadəcə olaraq cinayətin alətlərini gizlədiblər və evdə olanda müəyyən tapşırıqlar icra eləyiblər, müəyyən işlərdə köməkli göstəriblər, alətləri gizlədiblər, şəxsləri gizlədiblər, ondan buna məlumatlar ötürüblər. Yəni belə olan halda sual çıxır ortaya. Şəxslərin məsuliyyəti varmı? Əlbəttə var. Cinayət məcəlləsinin 32.5-ci maddəsində iştirakçılıqdan gedir o söhbət. İştirakçılıq nədir? Köməkçi, təşkilatçı, icraçı, yəni burada təhrikçi. 32.5-də köməkçi. Yəni bu şəxslər bu cinayətin törədilməsində qatı cinayətkarlara, Pərvizə, Anara, Cənnətova bunlar kömək ediblər. Yəni kömək nədən ibarətdir ki? Törətdiyi vasitələri gizlədiblər. Tutalım, bu şəxslər var ki, onlar ağır cinayət törədiblər, onların evində saxlanmasında, onların evdə hər cür şəraitdən təmin edilməsində iştirak ediblər. Artıq belə çıxır ki, bunlar bu cinayətin köməkçisidir. Yəni, istintaq orqanında bu şəxslərə köməkçi verməli. Yəni, eyni zamanda bunlara 307 də verilə bilər. Cinayət barədə xəbər verməmək və cinayəti gizlətmək. Adamın üstündə Allah var. Pərviz onu heç bir talanda, qətildə iştiraka məcbur eləməsə də, hər halda dəstənin üzvünə çevirə bilib. Qısası, dəstənin bütün cinayətlərindən xəbərdar olan Zamiq Pərvizin müxtəlif tapşırıqlarına icra eləyib. Pərviz hansı ki o şəxsdə kömək eləyir, o köməkçi qismində olan, onun tələbi olur, onun pulunu ödəyir, ona borçlarını qaytarır, onu çox yerdə müdafiə eləyir. Əslində, bunu pərviz etməkdə o ürək yumşaqlıqdan insanı cəhətdən etməyib. O, düşünülmüş şəkildə və məqsədli şəkildə bu davranışı nümayiş etdirib ki, o şəxsi özündən asılı vəziyyətə salsın. Çünki bəzən insanlar çətin zamanlarda özünü, belə deyək, kömək edilmişim, göstərmiş şəxslərə çox vaxtı özünü borçlu hiss edir və özünü ona istəyir ki, istənilən işində ona kömək etsin. Yəni, o pərvizin daha da peşəkar cinayətkar olmasından, daha da deyək ki, dırnaqarası ağıllı olmasından irəli gəlir ki, o şəxsi özündən asılı vəziyyətə salır. Özünün dırnaqarası humanistliyi və dırnaqarası özünün güya əl açıqlığı və dostluğu və onun müdafiə etməsini etməklə o həmin adamı tamamilə özünün əsarəti
dərdim altına salır. Çünki niyə əsarət altına? Çünki o şəxsi pis niyyətlər üçün və özünün ağır cinayətlər törədilməsində alət etmək üçün bu əməlləri törədir. Mənim mesajım budur ki, tamaşaçılara ki, yəni başa düşməsinlər ki, elə zənn etməsinlər ki, birbaşa iştirak etməyiblərsə, xüsusilə ağır və ağır cinayətlərdə və o hadisəni törətmiş şəxsin əməlləri barəsində, daha doğrusu cinayət əməlləri barəsində hüquq mühafizə orqanlarına məlumat verməlidirlər. Yəni başa düşməlidirlər ki, sabah istintaq gedişatında müəyyən olunsa ki, həmin digər şəxslər məlumatlı olub bu barədə hüquq mühafizə orqanlarına məlumat verməyibsə və onlar başa düşməlidirlər ki, onlar Azərbaycan Cinayət Məcəlləsinin 307-ci maddəsi ilə cinayət məsuliyyəti daşıyırlar. Beləliklə, Anar Kərimov Bakıya gedir, Zamiq İbrahimovun evində qalır, bir neçə gün sonra Pərviz Məmmədov da paytaxta gəlir. O, Anarla birlikdə Moskvaya uçmalı idi. Ceyhun Qurbanovdan qisas almaq üçün. Yaxşı, bəs Ceyhun Qurbanovun günahı nə idi? Axı, Ceyhun Qurbanovun iştirakı ilə Bakıda Vaqif Qədimovun evində, necə deyərlər, çox uğurlu əməliyyat keçirmiş, onu öldürmüş, var dövlətini götürmüşdülər. Demək, nədənsə xəbərimiz yoxdur. Ondan xəbərimiz yoxdur ki, Vaqifin evindən əldə elədikləri qızıl zinət əşyalarını saxlamaq üçün Ceyhunun anasına veriblər. Sonradan əşyaları təhvil alanda məlum olub ki, qadın bir çox qiymətli daş-qaşı sadələri ilə dəyişdirib. Bu isə onların dırnaqarası qanunlarına görə bağışlanmaz əməli idi. Qeyd olunmalıdır ki, cinayətkar aləminin də özünün qanunları, özünə məxsus qaydalar var və o qaydalara əsasən cinayət törədərkən cinayət törətmiş şəxslər öz aralarında bir-birlərinə qarşı xüsusi qaydalara əməl etməlidirlər. Yəni, burada isə bu dəstənin üzvləri bir-birinə qarşı da xüsusi amansızlıqlar seçiliblər. Hətta tamah onlarda o qədər yüksək olub ki, onlar oğurluq nəticəsində əldə etdikləri qızıl zinət əşyaların müəyyən hissələrini dəyişdiriblər. Yəni, bu onu göstərir ki, bu insanlar hətta öz kriminal aləmin qanunlarına belə riayət eləməyiblər. Beləliklə, Anar Kərimovla Pərviz Məmmədov Moskvaya gəlirlər. Pərviz Moskvada Ceyhunla görüşüb, anasının düzgün iş tutmadığını desə də, Ceyhun bunu qəbul eləməyib, hətta hədə-qorxu gələrək bu söhbətlərə son qoymağı tələb eləyib. Bundan sonra o qəti qərara gəlir ki, Ceyhunu öldürməlidir. 2003-cü il, iyul ayının 24-də aralarında erməni millətindən olan Ovik Manuşaryan da olmaqla bir neçə nəfərlə iki avtomobildə Ceyhunu bağ evlərinə quldurluq adı ilə aldadıb Yeqaryevsk şəhərinin ərazisinə aparırlar. Harda qətlilər varsa, harda dağıdıcı terror, hadisələr varsa, mən deyərdim ki, əksəriyyətində, çox hissəsində ermənilərin elə bir əli var. Qarşı cinayətkarların milliyyəti olur. Bunları yalnız birləşdirən onların amalıdır. Onların niyyətləridir. Çünki belə insanlar adətən bir-birən daha tez tapırlar. Meşəli ərazidə onlardan biri Ceyhunu yerə yıxır, digərləri əllərini, ayaqlarını yapışqanlı lentlə bağlayır. Onlar Ceyhunu ağaca sarıyırlar və Anarla Pərviz ondan qızıl zinət əşyaları ilə bağlı sorğu-sual eləyirlər. Ceyhun etiraf eləyir ki, həqiqətən anası qiymətli daşların bəzilərini dəyişdirib. Onların hərəsi Ceyhuna bir-iki bıçaq zərbəsi vurur. Bundan sonra Pərviz əvvəlcə Ceyhunun dizindəki 666 rəqəmi olan döyməni, sonra boğazını kəsir. Manuşuryanın əvvəlcədən maşında saxladığı qabdakı benzini onun üstünə töküb yandırırlar. Bu SSR dağılandan sonra biz SSR-in dövründə o Pakaleniyada işləmişdik. İmkanlarımız geniş idi. Prokurorluq orqanı elə idi, bir orqan idi ki, orada tanışdıq bir-biri istər Azərbaycan Respublikasında, istər digər prokurorluq orqanında işləyən respublikada tanışdıq var idi. Bütün imkan vasitələrimizdən də istifadə edirdik. Belə bu cinayətin izinə düşdük. Düşdük ilk dəfə olaraq böyük bir qrupmanı Gəncə şəhərində və Moskva ətrafında Yeqorovsk rayonunda müəyyən elədik. Məmmədov Pərvizə gəlincə, 21 yaşında olan, vaxtı ilə idmançı olur, belə qaçqın həyatı yaşayır. Amma bunu küyə salırlar, ciyarlı oğlandı, cəsarətli oğlandı. Bilirsiniz, birinci cinayəti törədir və onun dalınca neçə cinayətlər əmələ gəlir. Və yaxud da cinayətkarın deyil, milliyyəti yoxdur. Moskvada erməni ilə əlbir olurlar, erməni gətirdiyi benzini töküb üstünə diri-diri yandırırlar. Həmin Manturyan adlı şəxsi mənim yazdığım vəsadətə əsasən
Moskva vilayətinin Yegorovski rayon prokurorluğu həbs etdi. Və onu dəvət olundu Yegorovski rayon prokurorunun iştirakı ilə onun dindirilməsi aparıldı. Moskva şəhərində və Moskva vilayətinin digər şəhərlərində bunlar törətmiş cinayətlərdə Mançuriyan iştirak edirdi. Pərviz Məmmədov Rusiyada olduğu dövrdə ona yaxın kriminal dairələrdə, razborkalarda da iştirak edir. 31 yanvar 2004-cü ildə Babayev Eyyubun öldürülməsi məhz bu qəbildən olan cinayətlərdəndir. İnsaf naminə demək lazımdır ki, Pərviz Məmmədovun razborkalarının heç də hamısı qanla bitmirdi. O, hərdən qan tökülməsinin qarşısını da alırdı. Elə Eşqin Quliyev məsələsində olduğu kimi. Pərviz Məmmədov istintaqa etiraf eləyir ki, Eşqinlə düşmənçiliyi olan bir nəfər ondan münasibətləri qaydaya salmağa vasitəçilik eləməsini istəyir. O da Eşqinə zəng eləyib deyir ki, Moskva uşaqlarının adından bu məsələnin bağlanmasını xahiş eləyir. Və onun xahişi ilə məsələ bağlanır. 2004-cü ilin yaz aylarında Pərviz Məmmədov Rusiya Federasiyasında olan həmyerlisi Şükürov Avtandillə daha bir cinayət törədir. 2003-cü ilin noyabr ayında Avtandil Şükürov yaşadığı Samara şəhərində evinin qarşısında hücuma məruz qalır. Ona 9 bıçaq zərbəsi vururlar. O, hücum eləyənlərdən birini üzdən tanısa da bu barədə milisə heç nə demir. Ancaq sonradan həmin adamdan bu hücumun təşkilatçısının kim olduğunu soruşur. Təşkilatçı Samara şəhərində yaşayan Valeri Drazdovmuş. Təbii ki, Avtandil bu hadisə barədə dostu Pərvizə də deyir. Onlar hücumun sifarişçisindən, Samarada yaşayan Valeri Drazdovdan qisas almaq üçün Samarada görüşürlər. Drazdovun bağ evinə girmək üçün plan cızılır. Burada artıq qadından istifadə dövriyyəyə girir. Avtandilin tapşırığı ilə Drazdovun tanışı Tatiana adlı qız ona zəng eləyib deyir ki, rəfiqəsi ilə birlikdə bağda dincəlmək istəyirlər. Razılıq alındıqdan sonra qızlar Valerinin evinə gedirlər. Şükürov, Məmmədov və dostları qızlardan işarə gözləyirlər. Çox maraqlısı idi, bu bandanın üzvlərində qadınlar da var idi. Rus qadınları indi. Burada pul məbləğinə görə, qızıl zinət əşyalarına görə, yəni ki, bandanın digər bir əməkdaşına çoxlu pul qalması müqabilində digər bandanın, bunlar üzvlərin sıradan çıxartmağa qadir olan şəxslər idi. Yəni, bandanın, bandaya sadiq qalmayan şəxsləri həm vəsaitin mənimsəyirdilər, belə deyək, həm də həyatdan məhrum edirdilər. Qız zəng elədi ki, bəs kişinin biri gedir televizora baxır, zanlı vəziyyətdə, yəqin ki, dedi, yatacaqdır. Amma biri yatmıyıqdır, bəs bunu göndərir arağa bir. Gələcəkdir araq dağından, bunu siz yolda tutub, keyflidir. Gözlədik, bir kişi evdən çıxdı, gördük, bir getdi araqdan. Kişini burada bağlı vəziyyətdə qoyduq, baxdan dinləmə. Biz getdik ki, dırağda o evdə yatdıq, çıxdıq ikinci mərtəbəyə, bunu tutduq. Tutub bunu bağladıq, bunun evin axtarında silah çıxdı. General tapanca deyir balaca. Qız deyir ki, bunu general tapanca deyir. O çıxdı. Sonra mən düşdüm, getdim, qaraja. Sanada olan kişini gətirdilər, uşaqlar çıxartdılar yuxarı, qoydular yuxarı. Sonra gördüm ki, eşitdim ki, öldüm. Müqavilə əsasən bizim Baş prokurorun rəhbərliyi tərəfindən mən Respublikanın baş prokurorunun birinci müavini ezam olunduq Moskva şəhərinə. Bizi Rusiya Federasiyasının baş prokuroru, səhv eləmirəmsə, həmin vaxt Ustinov idi. O qəbul elədi və faktları biz qarşıya qoyduq ki, bu silahlar həm Azərbaycanda, həm də Rusiya Federasiyasında törədilən cinayətlərdə istifadə olunur. Rusiya tərəfi özü çox maraqlı idi. Həqiqətən də bir 10 gün ərzində demək olar ki, bizə böyük köməkliklər göstərilməyə başladı.
Ölüm karvanında iş elə qurulmuşdu ki, burada hər bir üzvün özünün işi, vəzifəsi var idi. Məsələn, Avtandil Şükürovun qardaşı Zöhrab Şükürov silahı bandanın bir üzvündən alıb, o biri üzvünə verirdi. Burada o qədər silsilə cinayətləri var ki, mən burada bu cinayət məcəlləsinin maddələrini və bəndlərini sadalasam, kifayət etməz. Burada qanunsuz silah gəzdirmədən tutmuş, quldurluqdan tutmuş, iki və daha şəxsin öldürülməsindən tutmuş, qrup halından tutmuş, mütəşəkkil dəstədən tutmuş. Tüm bəndlər hamısı burada öz əksini tapır. Necə ölüm karvanı gedirsə, mən də deyərdim ki, burada cinayət məcəlləsinin belə deyək, heç bir bəndə artıq qalmayıb ki, bu şəxslərə bir ittiham verilsin. Yəni, belə şəxslərin ifşa olunması, belə şəxslərin tutulub məhkəmə qarşısına gətirilməsi də böyük bir peşəkarlıq tələb edir. Təkcə belə deyək, bu cinayət işlərində təqsirkar şəxslər hamısı məhkəmə qarşısına gətirilməlidir. Çünki niyə? Şəxslər, belə şəxslər günahsız, cəzasız qalanda və günahsız insanları qətlə yetirib, cəzasız sərbəst əlli qolunu sallayıb cəmiyyətdə sərbəst hərəkət eləyəndə bu belə deyək, daha da gələcəkdə, bu daha da cəmiyyətimizdə ağırlı nəticələr verə bilər. İştirakçılıqla törədilən cinayətlərlə bağlı cinayət məcəlləsinin müvafiq maddəsində cinayətkarların qəsdən törədilməsi, qəsdən birgə iştirakçılığı müəyyən edilib, cinayətkar birlik və cinayətkar dəstə. Həmçinin mütəşəkkil dəstə tərəfindən törədilən cinayətlər də fərqləndirilir, amma bu cinayətləri törədən cinayətkar birlik tərəfindən törədilmiş cinayətlərdir. Belə ki, onların məqsədi bilavasitə birlikdə birləşərək ağır və xüsusi ağır kateqoriyalı cinayətlərin törədilməsi olur. Beləliklə, ölüm karvanının bu qanlı hekayəsinin sonuna gəlib çatdıq. Artıq son sözü qanun deyəcək. Hökm: Məmmədov Pərviz Məhəmmədəlioğlu, Kərimov Anar Tahiroğlu, Cənnətov İmran Rəhimoğlu, ömürlük. Şükürov Avtandil Taryeroğlu, Quliyev Elnur Müzəffəroğlu, 15 il. Cənnətov Müşfiq Rəhimoğlu, İbrahimov Zamiq Şükürovlu, Həsənov Anar Sahiboğlu, 13 il. Quliyev Eşqin Zahidoğlu, 9 il. Şükürov Zöhrab Taryeloğlu, 8 il azadlıqdan məhrum edilirlər. Ölüm karvanının üzvləri müxtəlif müddətlərə azadlıqdan məhrum edilirlər. Onlar öz xoşbəxtliklərini başqalarının bədbəxtliyi üzərində qurmağa çalışırdılar. Müəyyən qədər, müəyyən vaxta dək buna nail oldular. Ancaq başqalarının bədbəxtliyi üzərində qurulmuş istənilən həyat, istənilən güzəran mütləq nə vaxtsa darmadağın olur. Bu, sadə bir həqiqətdir. Biz hər dəfə, hər istintaqımızda sizə vaxt belə sadə həqiqətlərdən danışırıq. Yenə danışacağıq. Ona görə istintaqımız davam edir.